Fransanın zirehli transportörlerinin ilk karvanı Nadlak sərhət keçid məntəqəsindən keçirerek Rumuniyaya gəlib. Uğan TV haber verir ki, bu barədə Rumuniya radiosu məlumat yayıb. Beləliklə, Fransa Rumuniyadakı hərbi mövcudluğunu artıq 750 fransız əskərinin yerləşdiyi Cinkuda NATO döyüş qrupu çərçivəsində gücləndirəcək. Qeyd olunub ki, Ukraynada münaqişə başlayandan Rumuniyaya yüngül piyada qoşunlarının göndərilməsi qərarı alınıb. Lakin sonradan Çinkaya ağır batalyon yerləşdirmək, yüngül hərbi texnikadan zirehli texnikaya keçmək qərarı alınıb.